Fenerleri elimizde verdiler, gönderdiler bura. Gittik. Bacılar, indi size öğretirim temanı. Demeli, gedirik, keçiler tapırıq, yandırırıq, kebab edirik. Kebabın iyisine ruh gelir. Ruha vermirik, ruhdan kaçırıq. Her şey aydındırsa bir tane hoppanın. Yok, yubkalar kalkmır. Gəlin, gittik. Bir, iki, üç tip kaçır kapıya. Buradan hoppan damıq. Aha. Yox, kapıya kaçmırıq. Gözlüyün de izah edelim. Yerdə apteçka oldu, yığırsan. Yerdə benzin oldu, yığırsan. Yerdə nə poxt tapsan, poxtdan başqa yığırsan. Bak, apteçkalar, saman, benzin, nə var yığırsız bir yerə, bir toçkaya. İndi göstərirəm hara. Eşdiniz onu? O keçi səsidir. Ora keçi olur, sən də qışqırır o. Elə ona görə də yandırırıq. Deməli, uşaqlar, gətirir keçini ortaya atırıq, yandırırıq. Bəva, getdik keçiləri axtarmaq. Ha. Baxın, indi kletkanı açdıq, keçilər qaçdı. Bu 5 dənədir. 5 dənəsi də evin içində ardasa gizlənib. Gedə evin yəsindən tanış olaq. Ablam Ali. Gəlsiz, hardasız? Evin yəsanı. Ay, ev yəsi. Odur mu qabaqdakı? Baxın. Ha, bax, qız ev yəsi. Gör nə qışə qızdır. Aa, şey, bu mağın köhnə şey. Ha, mağın patxod eləmək istədiyi qızdır. Prosta çox şıx salmin yiyəcəksiz. No, все, sıçdıq. Sıçdıq. Səsi gəlir. Evet, gəlir, yaxınlaş, tanış ol. Ev yəsidir, xoş niyyətlə gəlmişik. Ümid edirəm, o da bizi xoş niyyətlə qarşılayar. Nurxan, qızla danışma bilmirsən sən. Baxın, xoş niyyət nəyi nəzərdə tutursan. Neujeli keçi yoxdur da buralarda? Piş, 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 piş. Gəl, yetdi yuxarı. Deyən, hala yoxdur. Piş, piş, kim çağırdı keçiyi? Mən, nə, keçin nə deyə sağırarsın? Elə bil, birdən ikidən keçiz adı sağırmış. Nə nə tər sağırarsın keçin? Mən keçik deyil, keçik deyil. Nə fərqi var, keçin onsuz da o qədəm xiyar heyvandı ki, ofis açarı bura lazımdır. Ofis açarı kimdədir? Rəşad, gəl bura. Va, keçi. Atırsan samanı, gözlə, bax, arxaya dur, arxaya dur. Hə, bax, indi bax, onu bax. Bax, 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 mənimkini birinci yiyəcək türkü məsəli, bax. Vso, götürdüm keçini. Ay, keçini mən qaçdım, əlimdən düşdü. Hə, əlimdən düşdü keçi. Artıq mənimdir, hə hə hə. Nəsə, götür keçini. Vso, qəşək. Boynundan, boynundan elə tutmuşsan, əmi tulkadır. Gəl, gədə, keçi kebabı, keçi, oy bilə. Bax, indi ay, bu söhbətlər mi sən ağarırsan, amma belirlisən. Bunlar zaqar almağı sevmir. Vso, getdik, bəst. Davay, at keçini, at keçini, at keçini. Ə, niyə bıraxdın? A, bıraxmadım, tulladım. Ə, tullam, səhv elədin. Ə, at onu yerə, at onu yerə, Nurxan, tez at onu yerə. Ə, nə qədər mod sıraf elədi ya, bir dənə keçiyə. Dən, dən, gözdə qoy, şey eləsin, sonra tutuq. Ölməmişdən, ölməmişdən o qədər yeməməli idi o. Götürdüm mən, bataryanda götürün kim istəyirsə. Gəlin bura, indi göstərim sizə ara vermək lazım keçini. Gəlsən bura, eyni qoyursan bura. Benzin töksən. Benzin də tök. Şikayətlər yandırırdıq. Bəsdə, bəsdə, qutardı benzin. World of Warships, döyüş gəmiləri dünyası. Kompüterin əfsanəvi free-to-play oyun. Müxtəlif strategiyalar və taktikalar tələb edən komanda əsaslı dəniz döyüşləri. Yəni dostlarınla qoşul rəqiblərinə meydan oxu. 11 millətə aid 400-dən çox tarixi gəmi ilə oynaya bilərsiniz. Gəmilərin hamısı real tarixi sənədlər əsasında hazırlanıb. 4 tam fərqli gəmi növü: destroyerlər, kreyserlər, xətt gəmiləri və aviadaşıyıcı gəmilər. Gəmilərinizi müxtəlif mənzərəli və dinamik xəritələrdə idarə edə bilərsiniz. A kişi, burada hava şəraiti belə dəyişir, döyüşün gedişinə də təsir eləyir. Bu bir kənara, hələ gəmiləri istədiyiniz kimi dəyişə bilərsiniz. Videonun təsvir hissəsində əlavə etdiyim linklə qeydiyyatdan keçsəz, ekskluziv start dəsti pulsuz əldə edə bilərsiniz. Oyunu yoxlamağın əsl vaxtıdır. Ay, yo, yo, yandırmayın, bir, yandırmayın, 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 yandırmayın. Bilmirik ikinci yandırırıq. Mən də bilmirəm. Gəl, şey eləyək. Gəl ikinci keçini tutaq, sonra yandıraq. Gəlin. Yes, yes, bir ay, gül var, uşaqlar küncdə. 800 dənə gül yığmışam. Yə, buket yığıram. 6 dənə. Ha, qız üçün yığırıq. Ba, nə bilmişdin? Qız ikinci mərtəbədədir, yataq otağında. Getdin. Rəşad, getdin, davay. Rəşad, davay, getdin, ha. Magda alınmadı, sən sada get. Bu gün qıza necə yaxınlaşmaq lazımdır, onu öyrədirəm sizə. Aha, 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 öyrət. Gəldim. Deməli, birincisi, ot götürürsün. Hə, çıx görmə, ot götür, gəl. Ot, amıq. Qoy sənin ananı. Nə oldu? Aa, burada. Bu yer. Öl oğraş.
fısıl. Ama kızın kardeşi de bu. Kızın kardeşi ne düşüydü, elə nə tez öldü o. Ben de ahirinci defa bu kızın evine geldi, böyle değildi. Kızın evine gelmişsen ise demeli tanırsan, gel şeyle kılığına gir onu. Aha, fıca, gettin. Vay yatak otağa, git, gir. Sen tanıyırsan buraları. Fıca, kızı tuttuk, getdi. Ay, kes. Tamam. Keçini, davay, getduk. Nurhan, Nurhan gel senin de birini tutasan, belki. 3 sene keçiyle gidelim, dalbadal üçünü de şak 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 yandıraq. Gömürüm ki. Ses gel bak. Ahaha! Xanım. Ay xanım get. Şakka şak üçünü yandıraq dalbadal üçüncü keçin. O gül. Neyse de gidelim elimizdekileri. Aa kıza bak, bu da yavaş yavaş düşür burada. Bakmayın tanır, bakmayın. Oy ne kaşa kızdı ya. Böyle pis değil öz aramız deyimizsə. Xanım hadi. Sen buradaki... Oy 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 bile boynunu ne tarafı fırladı. Yox gəlin çıx yukarı. Keçi neylə koyurduk? Heç neylə. Hələ koymursan heç neylə. Birinizin yandırmalıyıq sonra koymalıyıq. Aa. Baba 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 ot var. Keç. Hə var. Gözlə. Davay qəşək götürürəm mən. Prosa ot, sən keçini götür mən apteçkanı götürürüm. Şahmat oxşar bir dənə pol var Qabağıma çıxdı. Biz bu yandıran kimi sıraza şey olacaktı da bu kışkırıp üstümüze düşecek. Arkadayım. Keçimen de. Keçin elini koyruq. Gözlüyün. Geldiniz koymayın. Elden bırakmayın keçini. İzah edeceğim size. İzah edeceğim. Kebap. Gözlüyün indi. İndi gözlü. Gözlü gözlü gözlü. Yaxınlaş bura. Gör el işareti gelir bura yaxınlaşında. Aha. Eyni bas, aha, eyni vur. Uşaqlar benzin tapın. Tez. İkinci, üçüncü benzin. Buradaydı. Mən də bir keçilə götürəmirəm. Axtarıram, buradadır. Qəşəng. Aa, pentagram çıxır yerdə. Deyən yandır nəyə onu siz? Deyən, ey şarası çıxır. Bu, indi bası saxla, bası saxla benzin tök. Gəl, gət buradan. Gəl, gət buradan. Qara buradan. Köpək qızı. Getdi. Getdi. Sakitləşdi. Oy, qaç. Amma getmə, getmə. Sənə görə gəl. Gələcək yenə onsuz da iki ababın yiyisinə. Kesinin səsinə bax, çıxartdı bu. Oo, qarın ağrısı səsdir o. Hə, günorta döner yemişdi aşkımdan. Bir manata ayranla döner bir yerdə. o dönərə səsidir. Getdi uşaqlar. Adam şey eləyir də. Rəşad yakışıklı gəldi. Hələ buna bax, hələ buna, hələ bax. 3 də var, 3-cü mərtəbə də var. Aha, səs gəl. Uşaqlar yandırın onu. Ya, gördünüz? Gördünüz, uzaqlaşdı. Getdi, sakitləşdi. Nə deyir? Bax, gözü qırmızı olanda deyir işləmir ona şey ultra bənövşəyi işıq. Elə üçə şey getməliyik, açarla oranı açmalıyıq. Basement roomu açar olanlardır. Hə, pis o, gəl bura. Hələ buna, hələ bir ***a bax burada, utanmaz. Baxalım. Qəlyan, uşaq otağında qəlyanla gəlir. Gülər burada. Gəl getdi görmək, dayan, qız hanı? Ay xanım, ay xanım! Ay xanım eləməyin, ay xanım eləməyin. Ay xanım eləməyin, ay xanım eləməyin, ay xanım eləməyin. Harada deyə o? Biz çox pis yerə dayanmışıq bu dəqiqə. Ooo, gördü. Gəlir arxamıza. Gəlir, bak gəlir, gözlü. Davay, gəlmə, gəl o. Şutuk, davay, getdi. Qırmızı, gözü qırmızı. Gözü qırmızı deyil, gəlin. Ay bilə, qırmızıdır gözü. Qırmızı. Aaa, tuttu, kimi tuttu? Oy bilə, nə pis başından tuttu bə. Bu, ay, Nurhan öldün. Nurhan, hara aparır sən Nurhan? Ben korktum. Pis korktum özde. Aşağıdadır. Hə? Oyda, çox pis korktum özde. Aşağıda mən deyir o. Mən deyirəm, bunun səsi niyə çıxmadı? Ömrümdən bir neçə il getdi. Qışqırdım, şey algılamadı Discord'un səsi. Buna. Polu batırmamıq. Şeyini sürtür pola it kimi, gəl gedək. Aha, basrum açarı kimdədir, bura gəlin görün. Buranın kimdə açarı var? Bayaqdan açar səndədir, nə dinən. Ala. Aha, keçi. Keçi. Şeyin qıfılını da tapdım, dava gedək açaq oranı. Açarı kim götürdü bayaq ki? Mən.
Soska verim, gel bana. Gel yukarı çık, ya yanma. Aaa burada. Yok. Aç lan bunu. Ha bu elə biləm sən, ala Nurxan imiş bu, gel. Sö, keçlər geldi. İndi gel, bilsem hara. Bak burada keçi var, ot bura, ot bura. İçeri gir, ot at. Nurxan at da. Hay gözlə. Gözlə görüm, hə, deyən gəlir keçi. Gəlir. Götür, getdi çölə, getdi çölə. Breakfast room açar var. Ək! Yox, yox. Lan paket! Lan paket! Mən səhv yeri gəldim və oğraş qalmadı. Bayaqdan Rəşada bax, çöldəyəm, çöldəyəm. Hanı Rəşad keçi? Gidi mənə, gidi. Qaç, çölə tez. Miqat deyirik burdan, sos. Nəsə, Rəşad Əl-Fatiyə. Məncə öldü bu. Xaş qazanının yanındayıq. Ama yuxarı gəldi. Yox. Ay, belə. Öldün. Rəşad öldün. Rəşad öldün. Getdi qaldırmağa Rəşadı. Padval, axıyara bax, padvaldadır. Padvalda nə etdin hazırlasın? Gəlirəm, dedi özdə. Yox, padvala niyə aparsın da məndə? İt oğlu it. Çıx çölə dığıran. Ay, əməkliyə çıx çölə. Bura. Qız padvaldaydı Rəşad. Yes, aşağıda. Getdi onda yuxarı keçilərin arxasıca. Davay, hərəmiz bir saman. Getdik. Aa, keçi səs eşdirəm, qəşək. Gəl bura, keçi, gəl bura. Gəl bura. Cıbbulu keçi, gəl bura. Titriyə gəlir. Nə tər qorxutmuşuqsa, can, gəl, ay sənin p*** tutdum, getdik. Uşaqlar, mən çölə çıxdım, keçini boşaltmağa türkün məsəli. Baş-başayım. Aa, gəldi mənim tutmağa deyəsən, hə? Keçi tutduz, keçi tuta bildi. Əli boş, hara geçsiz, bax. Keçini axtaraq ona görə. Bura girməyək. Qulağımın dibindədir səsi. Mənim arxamca gəlir. Səsi çox pis gəlir, çox. Yaman qızı ba, yaman qızı ba, yaman paxmeldi ha. Ay, bilim burada. Bax, turlandı, gəlir. Gəl, yaxşı, gəl tut məni. Nətər sən, az? Darıxmışdım sənlə nətər. Ux, bax, şina quzu kəsərəm. Gəl, ilə yapar bizimə. Apar mənə, apar. Ay, çölə at, ay, pox kimi çölə at da mən. Ay, istifadə elə adatdı mən. Uşaqlar, padvalda da keç olacaq. Hadi sizə deyim bəri başdan. Bilirəm onu. Qoy, saman tapım. Aha. Yenə burada kolun dibində. Rəşad, sən tez... Samanınız var. 2 dənə keçin tutmağa, 1 dənə keçin tutmağa 2 dənə adam getdi. Hal aldı. Attın yerə at da burdadır keçi. Bak burada bax, mal kim baxır. Davay, getdik, davam eləyək. İndi əsas qızın əlinə düşməməkdir. Qızın əlinə düşmə ehtimalı varsa qaçırıq şeyə. Aha, gəldi qız. Uşaqlar, özümü qurban verəcəm. Tak, şu da gəlin. Görsəm qızı. Davay, çölə tərəf, gəlin, çölə tərəf. Ay, xanım. Ruxa, sən necədir? Ay, sənin ananı. Maman necədir, xanım? Nurxan, sən zaten əlin boşdur. Bəlkə sən şey eləyəsən. Oy, baxışa bax. Ox, yerəm səni. Bəlkə sən aşağı padvaldasan, sevdin. Ay, padvalda deyiləm, ucə yuxarıdayım lap. Peysərimdən yapışıb apardı məni yuxarı. Əlindəki otu at, məndə qaldırıb söz getdik. Ot yoxdur eləm əlində, ot gətirmədin eləm əkiş. Hanı bə əylənəcəkdik. Dur, mən öldüm. Xiyara bağla, çıx yedi səni. Onu görmədim belə, yəni. Nə oldu, səni yedi? Yaxşı olmadı, bu yaxşı olmadı, apteçkan yerini bilmir. Əlimdə keçi var, mən keçini indi atım yerə. Yox, septim qaldırmış. Qaldırıb, burası nə fərqi var, çünki apteçka tapamıram. Aha, qızı tapdım ama. Ay bilə, pso. Get, gəlmə. Mənim yanımdadır. Qız gəldi, qız buradadır, ala. Keçi var əlində. Keçi var əlində, bir dənə də keçi götürək gedək. Amıxa bax. Evdə heç kim yoxdur. Burada. Aaa, it qız oradadır. Qəşəm, buradan fırlanmadı, o gəlsin. Bunu fırlanır, buradan, hə. Kimdir o vıqıq eləyən? Kimdir qulağıma vıqıq eləyən? İşığın şey bitib.
Rəşad, Nurxan sən qəzəlinə yaxşı. Mən də mən qəzəlimə. Bəyin keçiləri bıraxa-bıraxa gedirsiniz. Siz nə ağırsınız ha kişi? Və 2 dənə keçi var. İkinci ot tapsaz ikincini də götürərik. Ayda, keçi yanımdan keçdi. Məsələn. Bax burdadır da, nə burdadır. Gəl, bir dənə də ot götür. At ora ot. Ot. Şey, məndə var benzin yani. Ha, vəsio doldur gəl. Ya. Bunu qoyub qaçıram promo digərin yanına. Keçi götürməyə? Yox, yox, benzin. İçəridə qapının ağzında keçi var bir dənə. Onu götür. Benzin içsin ikinci əlinizdədir. Ha, gətir, şey, benzin gətir. Qoy, qoy, keçi, qoy, keçi. Qoyan kimi mən benzin. Davay, qoydum. Davay, yandır. Oo, oo, wow, nə tər qızdı? Elə bil oğlu deyil, keçi deyil. Elə bir balasını yandırdıq. 6. Benzin var, benzin var, benzin var. Bir dənə. Var, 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 var. At, at, at. Davay, davay, davay. Aa, bax indi bizsiz nələr olacaq. Ha, benzin məndədir, amma benzin məndədir. Mən də baxıram. Hardasan az? Bunu indi buynuzu çıxmalıdır. Az gəl quzu, quzu kəsərəm sənə, gəl. Aha, getdi kimsə podvaldan tutmağa. Oo, az, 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 hara aparsın uşağı? Aa, 3-cü mərtəbəyə apardı. Gördüm, hiss elədim. Eməhli, eməhli düş aşağı. Bo, bo, bo. Aha, o gəldi mənim yanıma. Ha, bo, nə iyrənc də bu? Uşaqlar, işıq buna təsir eləyir ha. Dibinə qədər yandırdım bunu. Nurxan, keçin yanında gözləmə. Ay, sənin ananı gözü qırmızıymış hə bunu. Uşaqlar, məni də tutdu. Davay, keçini götürün, aparın. Yandırın, lap mən ölsəm belə. Uşaqlar, başqa keçin yerini bilirsiniz? Bir dənəsini gördüm, oydu. Başqa bilmirəm. Sö, getdi, keçi hardadır? Götürdü, davay, yandırmaq. Keçi hardadır? Son, sonuncu keçi, sonuncu keçi. Biri, ikisi də var. Yox, yox, biri məndədir. Şala, qızın gözünü şey eləyin, şıxlandırın. Həyətdə, qəşən, həyətdədir. Gəldi, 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 gəldi. Ay, yox, gözü qırmızıydı. Nurxan, Rəşad, gör, harada keçi şey tapa bilsən. Göz... Ot axtarım bu dəqiqə, keçi ortalıqda gəzdir bu dəqiqə, ot yoxdur. Ot nətər yoxdur, mən ot tapıb gətmişdim axı. Yaşan, gəl, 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 əlində ot var idi sən deyəsən. Hə, məndə var, ot var. Gətir, gətir, bura gətir, buradaydı. Keçi. Hə, buralara bax, buralara buradaydı incə. Tapdım. Zor. Tapdım, tapdım, gözü gəlsin. Getdi, getdi yandırmağa. Biri benzin tutmalı. Blə, yoxdur birimizdə benzin, şey, Rəşad lazımdır bizə. Məndədir, məndədir, mən buradayım, buradayım. Ha. Benzin məndədir. Yandır, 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 mən ot gətirirəm gedib. Mən bunu gətirəm. Xeyri yoxdur. Ay, sənin ananı. Mən getdim. Keçin götür, keçin götür. Eb yox. Uşaqlar, ay bilə, uduzduq. Bir nəfərlə alınmır o şey eləmək. First edin qabağındayım. Tez götürürsən, şey etdirir bilər sənə. Çöldə. Hə, atmıram. Keçin yandırmıram. Keçin yandırmıram. Ay bilə, çatdıramadım. Ana first aid. First aid anı. Ümid edirəm çatdıram. Gö, qaç, gö, sıran kim dur qaç. Sıraz qaç. Keç axtar. Sonuncu keçini. Uşaqlar, davay, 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 qaçın, dağılışın. Uşaqlar, dağılışın hərəniz evin o bir tərəfinə, keçini tapın sonuncu. Biri qazandadır, biri lazımdır. Biri qazandadır, biri lazımdır. Qazandı, döşüyü daxı. Bir-birinizi xilas eləyin kim yaxın olsa. Ortadadır, həmin otaqdır. Mən tutduğum otaqdadır. Ha, burada, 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 burada. Ha, burada. Keç, ot bu otaqda, ot bu otaqda, ot bu otaqda. Gəl bura bu otaqda. Və Nurxan gəl yanıma sən. Gəlirəm. Şey düşdü. Amma qız da burdadır. Hox yer qız. Keçi qaçdı. Ala çölə ara qaçdı o. Mamasının yanına qaçdı. Ay belə. Birimiz birimizi qız aparmalıdıq. Ot apar çıx keçi çöldə. Birimizi qız aparmalıdı. Keçi çöldə dəyik. Hə, çölə, mən qız eləyərəm, sən keç. Tamam, get. Get, get. Yox, məni get. Sən var, sən mənə nə etsən? Davay, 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 Nurxan, şey, otu götür, get, keç buralardadır. Nurxan, ot... Götürdüm, götürdüm, keçi götürdüm. Keçi götürdün? Gəl, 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 gəl. Götürürəm, götürdüm. Qəşəyin. Ay bilə, benzin biri yoxdur, benzin biri yoxdur, niyə? Burada first aid var, davay. Yo, benzin var, benzin var, benzin var. Qəşəng. Tez, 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 tez.
Ha, vur vur vur, yandır yandır yandır. Şey eləsə gözünü şıx sal. Gəl götürmə səsə gözünü şıx, davay davay. Yandırırıq, yandırırıq, keçi kebabı, keçi kebabı. Oyunu nəhayət keçdik bir dəfə də olsa. Finally. Ağladı sənin anan. Mən iməhliyə iməhliyə gəlirəm aşağı. Narahat olma Rəşad, sən donbalmağın boşa keçmədi. Finally. Всё, tutduq. Nə oldu bəs bundan sonra? Bir dəqiqə, yalnız bitmədi ora. Bitsin. Всё. No, ha, onun kəllə yandı. Yes. Всё. Dur. Ha, dur, qaldırın bəlkə, qaldırın. Ha, yox, gəldi yanmağa. Gözü, buynuzlar nəzərdə var? Yağlı, nə şirindi. Oyda. Ha, всё, yandırdıq. Babına bax. Onu da qazana attıq. Biz niye gülürüz ya? Çok saçma sen ne dedin ki? Abi background'da bir tane mahnı seçmiş. TikTok mahnı. Aa, bu danışmağı da bacarır. Aa, ben de gözlüyorum o, ben gözlüyorsun ki. Yo, der gözlüyorum, o da benden bir yerde gözleyecek. Ha,